Verilişin baş sponsoru Berga Çayları. Verilişin xüsusi sponsoru Chipsim Chipsleri. Akşamınız xeyir olsun. Bugünləri biz Cəfərlinski ailəsi, Cəfərlinski qrupu Xəzər TV-də özəl səhnənin qonağıdır. Öz gözəl musiqilərimizlə sizlərin evlərinin qonağı olacaq. Musiqilərimiz həm instrumental, həm də vokal nömrələrdən ibarət olacaq. İndi isə sizlər üçün gözəl bir ifa ilə açılış etmək istəyirik. Abbas Səhhətin Vətənimdir nəğməsi ilə efirimizi açmaq istəyirik. Tamaşaçılar, özəl səhnə davam edir öz sürəti ilə və növbəti ifamız bizim ölməz Həsən Rzayevin Çarcar Rapsodiyasıdır və onu Cəfərlinski stilində izləyə bilərsiniz. Thank you.
İndi isə sizlər üçün çox elə özəl mahnımızı ifa edəcəyik. Bu mahnımız ilk dəfə olaraq özəl medianın çox gözəl verilişlərinin birində canlı şəkildə yayımlanıb. İndi isə həmin nəğməmizi, sözləri və bəstəsi Yaşar Qadirə məxsus İnsanlar nəğməmizi sizlərə təqdim edirik. Yoruldum artık sahte gülen dostlarımla. Yoruldum artık kalbim kıran insanlardan. Yoruldum artık karanlık otağlarda ağlamadan. Söz üreyim gideceğim ben buralardan. Yoruldum artık sahte gülen dostlarımla. Yoruldum artık kalbim kıran insanlarda. Yoruldum artık karanlık otağlarda ağlamadan. Söz üreyim gideceğim ben buralardan. Gözümden düşen bir damla yaşı gören yoksa yanımda. Söyle
Verilişin baş sponsoru Berqa çaylarıdır. Öz premium dadı ilə hər kəsin rəğbətini qazanmış Berqa çayı möhtəşəm bergamot ətri ilə ilk gündən etibarən sizlərin zövqünü oxşamağa davam edir. Berqa ailəsinə daxil olan 100% təbii meyvə dilimli Dream, Enjoy və Feel növləri də öz növbəsində sizə xəyal etməkdə, çay içməkdən həz almaqda yardımcı olacaq. Berqa ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim, doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Yenidən bizim instrumental nömrəmiz Maşab, Azərbaycan dinləyicilərinin ən sevdiyi mahnılardan ibarət bir maşab hazırlamışıq. Buyurun, dinləyə bilərsiniz. Özel sahne.
reklamlardan sonra devam edir. Verilişin baş sponsoru Berga Çayları. Verilişin xüsusi sponsoru Chipsim Chipsleri. İndi sizler için çok güzel bir yeniden sözleri Gəzər xanımız, Vahidin, Vahidə məxsus olan Nazənin. Bilmem bu Nazənin kimin isteyli yarıdır. Ya hansı bəxtiyarilərin bəxtiyarıdır. Açdıcı gül cəmalini eller fərəhlənir. Güya gözəlli yadəmdir. Musiqi alətlərinin ifaçılarının ən sevdiyi əsərlərdən biri Hacı Xan Məmmədovun Tarif və Simfonik Orkestr üçün yazılmış 2 saylı konsertinin ikinci səsi yeni aranjmanda. Buyurun, izləyə bilərsiniz.
edəcəyimiz muğamımız Sima Şəms ritmik muğamıdır. Gəlin dinləyək. Ümid edirəm ki, zövq alacaqsınız. Cəfərlinski bənd olaraq mütləq qeyd eləməliyəm bizim bu komandanın bircə işi Emin Ağızadə gitar, Ülvi İsmail klaviş, Rəşid Süleyman bas gitar və Elmir Ağızadə zərb alətlərində gecənin bu saatlarında özəl səhnədə mütləq hər kəsin bir ayı var, onunla söhbət eləməlidir və onu da biz sizə təqdim edəcəyik instrumental ifamız Ayla Söhbət. Buyurun, izləyin. Thank you.
Verilişin baş sponsoru Berqa çaylarıdır. Öz premium dadı ilə hər kəsin rəğbətini qazanmış Berqa çayı möhtəşəm bergamot ətri ilə ilk gündən etibarən sizlərin zövqünü oxşamağa davam edir. Berqa ailəsinə daxil olan 100% təbii meyvə dilimli Dream, Enjoy və Feel növləri də öz növbəsində sizə xəyal etməkdə, çay içməkdən həz almaqda yardımcı olacaq. Berqa ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Növbəti vokal nömrəmizi ifa edəcəm. Bu isə bəstəsi ölməz bəstəkarımız Oktay Kazimiyə məxsus Dağlar mahnısıdır. Buyurun, dinləyin. Dağlar, nağıllı qoca dağlar. Qoynumda bir ceyranım var, qoyma ki qaça dağlar. Ofçu asta dolan gəz, günah etmə amandır. Burada hər gözəllik bir Azərbaycandır. Tamaşaçılar,
bugün sizinle birlikte olmak Cəfərlinski benim için çok özel ve gururlu oldu. Özel sahne artık yavaş yavaş yekunlaşır. Hansı ki bugünler size xüsusi ifalarımızı təqdim edirdi. Son ifamız Boğanaq. Buyurun izleyebilirsiniz. Verilişin baş sponsoru Berga Çayları. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Özəl səhnə.